Yaxın günlərdə Azərbaycana mövsümü qriplə bağlı vaksinlər gətiriləcək. Vaksinlər 2 yaşdan yuxarı uşaqlar və böyüklər üçün nəzərdə tutulur. Bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında bildirdi. Növbəti 1-2 gündə vaksinlər artıq Azərbaycanda olacaq. Gələn həftədən etibarən ambulator tipli ilkin səhiyyə xidmətləri göstərən bütün müəssisələrdə vaksinasiya otaqlarında həmin vaksinaları əldə etmək mümkündür. Səhiyyə Nazirinin sözlərinə görə Azərbaycanda artıq elektron resept hazırdır. Pilot şəklində bir neçə xəstəxanada və ambulator tibbi məntəqələrdə tətbiqinə başlanılıb. Yanvarın birindən elektron resept Azərbaycan Respublikasının bütün ərazisində tətbiq olunacaq. Bununla bağlı dekabr ayında böyük bir tədbir planlaşdırılır. Həmin tədbirdə ictimaiyyətə elektron reseptin istər tibb işçiləri üçün, istər vətəndaşlarımız üçün, istər əczaçılar üçün necə kimi faydalı olduğunu izah olunacaq və tətbiqdən istifadə yolları açıqlanacaq. Nazir həmçinin qeyd etdi ki, Azərbaycanda halal dərman istehsalı ilə bağlı qaydalar hazırlanıb və Nazirlər Kabinetinə təqdim olunub.